Avropa Ralli çempionu Polşalı pilot Miko Marçik'ten maraqlı rekord. Miko, Škoda Superb avtomobili ilə tək tam dolu yanacaq çəni ilə, yəni cəmi 66 litr yanacaqla 2831 kilometr məsafə qət edib. Nəticə, 100 kilometr məsafəyə cəmi 2,61 litr dizel yanacağı sərf olunduğunu göstərir. Bu, həm pilotun, həm də avtomobilin uğurudur. Əvvəlcə avtomobilin göstəricilərini deyəcəm. Sonra da pilotun yanacaq qənaəti üçün diqqət etdiyi məqamları bildirəcəm. Avtomobilin modeli Škoda Superb 2.0 TDI-dir. Avtomobilin 110 kW, təxminən 150 at gücü var. 360 Nm fırlanma anı, yəni tork, 7 pilləli ikili mufta avtomatik ötürmə sistemi və 16 düymlük təkərlər var. Peşəkar pilot Miko yanacağa qənaət etmək üçün bu qaydalara diqqət etməyi tövsiyə edir. Təkərlərin təzyiqini standartlara uyğun səviyyədə saxlamaq, yoldakı hərəkəti əvvəlcədən planlayıb əyləcdən minimum istifadə etmək, avtomobili ekonom rejimdə idarə etmək, sürəti asta və tədricən yüksəltmək və imkan daxilində küləyin istiqamətindən əlverişli formada faydalanmaq. Avtomobil əsasdır, düzdür, amma sürəndən də çox şey asılıdır.